Bura Cəlilabad rayonunda yerləşən Heydər Əliyev adına seyrəngahdır və bu möhtəşəm şərait də seyrəngahda uşaqlar üçün qurulub. Görüntülərdən də göründüyü kimi attraksiyonların hamısı bərbad durumdadır. Sakinlər deyir ki, uşaqları bura gətirməyimizə peşman oluruq, çünki heç bir attraksiyon istifadəyə yararlı deyil, uşaqlara da elə uzaqdan baxmaq qalır. Ən maraqlı məqam isə odur ki, bu seyrəngah Cəlilabad rayon icra hakimiyyəti binasının düz arxasında və rayonun tam mərkəzində yerləşir. Uşaqlar cəmiyyətimizin sabahıdır deyən ölkə başçısı İlham Əliyevin sərəncamı ilə vəzifəyə qoyulanlar görünür, cəmiyyətin sabahı üçün ayrılan pulları öz sabahları üçün yığıb saxlayırlar. Əks halda biz indi bu mənzərənin şahidi olmazdıq.